Türkiyənin Oscar'ı sayılan sayca 46. Altın Kələbək mükafatlandırma gecəsinin keçirilmə tarixi bəlli olub. Oxu az xəbər verir ki, müsabiqə fevralın 28-də Türkiyənin İstanbul şəhərində keçiriləcək. Yeni məşhurlar Azərbaycanın ən parlaq ulduzu nominasiyası üzrə yarışacaqlar. Azərbaycanlı namizədlərdən xalq artisti Röya Ayxan, müğənnilər Sevda Yahyeyeva, Nura Suri, Gülay Zeynalova, Murad Arif, Xəyyam İhsanov, İlçin Zəfərov, Azad Şabanov, aktrisalar Pərvin Abıyeva və Aksana Rəsulova iştirak edirlər. Qeyd edək ki, Azərbaycan Altın Kələbək mükafatlandırma gecəsində 2 dəfə iştirak edib. 2017-ci ildə Altın Kələbəki əməkdar artist Röya Ayxan, 2018-ci ildə isə xalq artisti Aygün Kazımova qazanıb. Onlar hər ikisi Azərbaycanın ən parlaq ulduzu nominasiyasında qalib gəliblər.